Tovuz rayonunda səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin və Asan Xidmət Mərkəzinin birgə təşkilatçılığı ilə çağırışçı gənclərin həqiqi hərbi xidmətə yola salınması və ehtiyata buraxılmış şəxslərin qarşılanması ilə əlaqədar tədbir təşkil olunub. Asan Hərbi Vətənpərvərlik Mərkəzində təşkil olunan tədbirdə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib və şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Sonra rayon ictimaiyyətinin nümayəndələri, şəhidlərimizin ailə üzvləri, qazilərimiz və çağırışçılar çıxış ediblər. Tovuz Asan Həyat Kompleksinin açılışı ilə bərabər burada həm də Asan Hərbi Vətənpərvərlik Mərkəzi fəaliyyətə başladı və burada mütəmadi olaraq hərbi vətənpərvərlik mövzusunda tədbirlər keçirilir və bu mövzu ümumiyyətlə Asan xidmətin fəaliyyətində prioritetlərdəndir. Bu mərkəzimizdə də mütəmadi olaraq tədbirlərin, təcrübi məşğələlərin, hətta təlimlərin keçirilməsi nəzərdə tutulub və bu tədbir də onlardan biridir. Vətən müharibəsi iştirakçılarına xidmətdə göstərdiyi şücaət və fərqlənmələrə görə müxtəlif hədiyyələr verilib. Daha sonra vətənə borcu ödəməyə gedən çağırışçılar və vətənə xidmətini şərəflə yerinə yetirən hərbiçilərimiz öz təəssüratlarını media ilə də bölüşüblər. Müzəffər ordunun qalib əsgəriyəm və qalib əsgər kimi ehtiyata buraxılmışam. Əvvəla şəhid ailələrinə Allahdan səbir diləyirəm və şəhidlərə rəhmət diləyirəm Allahdan. Mən fəxr edirəm ki, Azərbaycan ordusunun əsgəriyəm. Qarabağ Azərbaycandır, yaşasın Cənab Ali Başkomandan, yaşasın Azərbaycan. Ardınca həqiqi hərbi xidmətdən ehtiyata buraxılan gənclərə hərbi biletləri və xatirə hədiyyələri təqdim olunub və onlar hərbi xidmətlə bağlı sonuncu əmək haqlarını Yaşat Fonduna iyan ediblər. Daha sonra hərbi vətənpərvərlik ruhunda musiqilər səsləndirilib, bədii hissə başa çatdıqdan sonra çağırışçılar Azərbaycan bayrağının altından keçərək onlar üçün ayrılan xüsusi avtobuslarla hərbi hissələrə yola salınıblar.